Mən bugün Azərbaycan Respublikası Silahlı Qüvvələrinin bir döyüşçüsü kimi ordu silahlarına qoşularaq Azərbaycan dövlətinə və Azərbaycan xalqına xidmət etdiyim üçün fəxr hissi duyuram. Sözsüz ki, bu anı yaşayan hər bir Azərbaycan vətəndaşı qürur hissi yaşayır. Bugünkü gündə Azərbaycan Respublikasının Prezidenti, Ali Baş Komandan Cənab Prezident İlham Əliyevin təşəbbüsü ilə müzəffər ordumuz 44 gün davam edən vətən müharibəsində işğal altında olan Azərbaycan torpaqlarını geri qaytarmışdır. Buna görə də durduğumuz bu sıralar bizim üçün çox müqəddəsdir. Bu sıralarda durmağın bizə verdiyi məsuliyyətin və qürur hissinin nə qədər böyük olduğunu dərk edirik. Hər an əldə silah vətənin müdafiəsinə qalxmaq, bunun üçün canını belə əsirgəməmək hər bir əsgərin vəzifə borcudur. Bir Azərbaycan gənci olaraq Azərbaycanın qalib ordusunun sıralarında bugün and içmək mənim üçün həqiqətən çox qürur vericidir. Düzdür, ikinci vətən müharibəsində iştirak etmək bizlərə qismət olmasa da, müharibə iştirakçıları, yəni komandirlərimlə birlikdə bugün burada and içməyə, xidmət etməyə, onlarla çiyin-çiyinə çalışmaq mənim üçün həqiqətən böyük şərəfdir. Bugün bizim burada qürur və şərəflə dayanmağımızın əsas səbəbi ilk növbədə Cənab Ali Baş Komandan və onun yürütdüyü siyasət və təbii ki, heç vaxt haqqını verə bilməyəcəyimiz şanlı Azərbaycan ordusudur. İlk öncə demək istərdim ki, zəfərdən zəfərə, qələbədən qələbəyə gedən müzəffər ordumuzun qalib əskəri kimi hərbi andı qəbul etmək mənim üçün həm şərəf, həm də qürur verici bir hissdir. Bu münasibətlə bütün hərbi andı qəbul edən gənc əskərləri təbrik edirəm. Ulu öndərin dediyi kimi, hər bir çağırışçı bilməlidir ki, orduya onlar çağırılırsa, onlar şərəfli işlərini davam etdirməyə, yəni onları yerinə yetirməyə çağırılırlar. Və hər bir güclü dövlətin güclü ordusu olmalıdır. Cənab İlham Əliyevin, Ali Baş Komandanımızın söylədiyi kimi, müasir müstəqil hər bir müstəqil dövlətin müasir tələblərə cavab verən müstəqil ordusu olmalıdır ki, o müstəqilliyini davam etdirə bilsin. Məhz bu güclü ordumuzun sayəsində 44 günlük vətən müharibəsində biz 30 ildir həsrətində olduğumuz torpaqlarımızı geri qaytardıq. Bu gün 1918-ci il iyunun 26-sında əsası qoyulmuş Azərbaycan ordusunun ordu sıralarında and içmə mərasimi keçirilir və bu münasibətlə bütün and içən əsgərlərimizi təbrik edirəm. Mən də həmin əsgərlər sırasında vətən borcunu yerinə yetirməyə gəlmiş bir gəncəm. Bu mənim üçün çox böyük bir qürur hissi, fərəh hissidir. Çünki bizim dayandığımız sıralarda 44 günlük müharibədə qəhrəmancasına vuruşaraq canını siper etmiş qardaşlarımız, əsgərlərimiz olmuşdur. Bəziləri şəhid olmuşdur, bəziləri isə yaralanaraq qazi olmuşdur. Allahdan şəhidlərimizə rəhmət, qazilərimizə şəfa diləyirəm. Oh, sorry.